Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Erməni kivlərin yazdığı məlumata görə bütün ermənilərin Katolikosu 2. Qaregen Laçın dəhlisinin bağlanması səbəbindən beynəlxalq və kilsələrarası təşkilatlara eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Şeyx Suslam Allahşükür Paşazadəyə müraciət göndəriblər. Müraciətlərində onlar Allahşükür Paşazadədən Azərbaycanlı GHT nümayəndələrinin və ekofəalların haqlı itirazlarını dayandırmaları üçün müvafiq adımlar atmağı xahiş ediblər. Naxçıvanda daha bir məmur həbs olunub. Bu, Naxçıvan Muxtar Respublikası Şəhər Salma və Arxitektura Komitəsinin sədri Rüstəmov Hicran Yaqub oğludur. Dünən keçirilən məhkəmə prosesində şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Rüstəmov vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Muxtar Respublika ərazisində tikinti və abadlıq işlərinin yerinə yetirilməsi üçün nəzərdə tutulan 212 milyon 361 min manat dövlət vəsaitinin mənimsənilməsində ittiham edilir. Bakı Ağır Cinayətlər Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğında Mühafizə Xidmətinin rəisinin sabiq köməkçisi həbsdə olan polkovnik Zaur Mirzeyevin cinayəti üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Məhkəməyə Məhəmməd Əkbərov sədrlik edir. İlkin məhkəmədə şəxsin anket məlumatları dəqiqləşdirilib. Xatırladaq ki, Zaur Mirzeyev Cinayət Məcəlləsinin şəxsi həyatın toxunulmazlığını pozma, pornoqrafik materialları və ya əşyaları qanunsuz yayma, vəzifə səlahiyyətlərini aşmaq maddələri ilə itham olunur. Mirzeyev bu ilin avqustunun 17-sində saxlanılıb. O, xidməti kompüterinə xüsusi proqram vasitəsilə gizli kamera quraşdıraraq qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonuna dək iş otağında intim münasibətdə olarkən video və foto çəkilişləri aparıb. Bu çəkilmiş materiallar isə 2022-ci ilin avqustunda internet şəbəkələrində yayılıb. Bugün dekabrın 14-də Türkmənbaşı şəhərində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan və Türkmənistan Prezidenti Sərdar Berdiməhəmmədovun məhdud tərkibdə görüşü keçirilib. Prezidentlər birinci üç tərəfli zirvə görüşündə iştiraklarında məmnunluqlarını ifadə ediblər. Və zirvə görüşünün keçirilməsi təşəbbüsünə görə Sərdar Berdiməhəmmədova təşəkkürlərini bildiriblər. İlham Əliyev bu zirvə görüşünün regional əməkdaşlığa, nəqliyyat, logistika, ticarət sahələrində əlaqələrin genişlənməsinə töhfə verəcəyinə əminliyini ifadə edib. Eyni zamanda görüşün iki tərəfli əlaqələrin müzakirəsi üçün ən yaxşı imkan yaratdığını bildirib. Daha sonra prezidentlərin geniş tərkibdə görüşləri olub və görüşdən sonra sənədlər imzalanıb. Eyni zamanda dövlət başçıları birinci zirvə görüşünün birgə bəyanatını qəbul ediblər. Ticari-iqtisadi əməkdaşlıq haqqında hökumətlərarası sazişi Türkmənistan Nazirlər Kabinetinin sədrinin müavini Batır Addayev, Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Türkiyə Respublikasının Ticarət Naziri Mehmet Muş imzalayıblar. Eyni zamanda 2023-2025-ci illər üzrə elm, təhsil və mədəniyyət sahələrində əməkdaşlığa dair sənəd imzalanıb. Bununla yanaşı, gömrük əməkdaşlığına dair birgə, məşvərət komissiyasının yaradılması haqqında qarşılıqlı anlaşmaya dair hökumətlərarası memorandum imzalanıb. Həmçinin energetika və nəqliyyat sahəsində də əməkdaşlığın inkişaf etdirilməsi ilə bağlı qurumlararası memorandum imzalanıb. Azərbaycan 18 yük təyyarəsi ilə regionun ən böyük mülki hava yük donanmasına malikdir. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev Türkiyə və Türkmənistan Prezidentlərinin zirvə görüşündə deyib. O bildirib ki, növbəti 10 il ərzində yük donanmasına daha 9 təyyarənin əlavə edilməsi nəzərdə tutulub. Hazırda Azərbaycanda 8 beynəlxalq hava limanı fəaliyyət göstərir. Onlardan ikisi Füzuli və Zəngilanda açılıb. 2024-cü ildə isə sadəcə 9-cu beynəlxalq hava limanı Laçında açılacaq.
Aksuda təcili tibbi yardım maşının iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində bir nəfər həyatını itirib. Məlumatlara görə Aksu rayon təcili və təxirə salınmaz tibbi yardım stansiyasının sürücüsü İlkin Vəliyev idarə etdiyi Mercedes markalı avtomobillə 103 nömrəsinə edilən çağırış əsasında tibbi işçilərini xəstənin evinə apararkən rayonun Qaraqaşlı kəndi ərazisində yolu keçən piyadanı 1986-cı il təvəllüdlü Natiq Bəkirovu vurub. Yaralı aldığı ağır xəsarətlər səbəbindən elə yerindəcə dünyasını dəyişib. Məlumatlara görə, sürücü iş vaxtı spirtli içkinin təsiri altında təcili tibbi yardım avtomobilini idarə edirmiş. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, faktla bağlı cinayət işi başlanılıb və zəruri istintaq hərəkətləri davam etdirilir. Daha bir yol nəqliyyat hadisəsi isə bugün polisin iştirakı ilə baş verib. Hadisə Bərdə rayonunda olub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, səhər saat 11 radələrində Bərdə rayon polis şöbəsinin əməkdaşı Hadıyev idarə etdiyi özünə məxsus Kia markalı avtomobillə şəhər ərazisində hərəkətdə olarkən qəflətən yola çıxan piyada 2-ci qrup əlil 1961-ci il təvəllüdlü Surxay Şahbazovu vurub. Şahbazov xəstəxanaya aparsa da həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Ukrayna ilə bağlı beynəlxalq tribunalın yaradılması ideyası Avropa İttifaqı Xarici İşlər Nazirləri arasında dəstək tapmayıb. Bu barədə məlumatı Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik üzrə Ali Komissarı Josef Borrell deyib. O deyib ki, Ukraynada cəzasızlıqla mübarizə aparmaq üçün Beynəlxalq Cinayət Məhkəməsindən başqa bir orqana ehtiyacımızın olub-olmaması ilə bağlı mübahisələr var. Tribunalın yaradılması təklifi müzakirə edilib, ancaq konkret nəticə əldə edilməyib. Xatırladaq ki, noyabrın 30-da Avropa Komissiyası BMT nəzdində Ukrayna üzrə beynəlxalq tribunalın yaradılması təşəbbüsü ilə çıxış edib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bu təklifi pisləyib. O, qərb ölkələrinin Ukrayna üçün tribunal yaratmaq cəhdlərinin qeyri-legitim olacağını bildirib. Və sonda dekabrın 15-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu yarımadada və Bakıda gecə 5-7, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şərq rayonlarında az yağıntı yağacağı ehtimalı var. Arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 8-12 dərəcə isti. Dağlarda gecə 3-7 dərəcə şaxta, gündüz 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.